Baxın, bu sözlər bəlkə də hər avqust ayında beyninizdə əks-səda verir, elədir? Yəqin ki, dünyanın hər yerində məktəb rəhbərləri və idarəçilər eyni dərdi çəkir. Gecə yarısı oyaq qalıb, gözləri yorğunluqdan qızarmış halda yüzlərlə müəllimi, fənni və otağı bir-birinə xətasız uyğunlaşdırmağa çalışan bir insanın o gərginliyini mütləq hiss etmisiniz. Gəlin o mənzərəni bir anlıq gözümüzün önünə gətirək. Təsəvvür edin. Tükəndirici bir gecə yarıdır, masa darmadağındır, kağızlar bir-birinə qarışıb, ekranda isə adamı yoran o sonsuz Excel cədvəlləri açıq qalıb. Sentyabr isə qapını kəsdirib. Tədris ilə hələ başlamamış, həm müəllimlərin, həm də rəhbərliyin bütün enerjisi sanki bu həftələrlə uzanan cədvəl qurma əzabında əriyib yox olur. Salam. Bugünkü izahlı təqdimatımızda məhz bu əsl stresi necə bir dəfəlik həll edəcəyimizdən danışacağıq. Tədris prosesini asanlaşdıraraq o qaranlıq, yuxusuz gecələri necə aydınlanacağını birlikdə kəşf edəcəyik. Mövzuya dərindən daxil olmağa hazırsınız? Onda başlayaq. Birinci hissə EduPlan ilə həll yolu. Yəni, o ənənəvi əsəb pozucu usulları tamamilə unudun. Qarşınızdakı bu mənzərəyə baxın. Bu, həftələrlə çəkən ağır işi dəqiqələrə sığdıran avtomatik planlayıcımızdır. Fikir versəniz, interfeysi necə də tanışdır, elə deyilmi? Sanki gündəlik istifadə etdiyimiz ofis proqramlarındakı kimi rahat bir ribbon dizaynı var. Hər fən öz xüsusi pastel rəngi ilə ayrılıb. Bu o deməkdir ki, proqramı öyrənmək üçün əlavə vaxt itirməyinizə qətiyyən ehtiyac yoxdur, sıfır çətinlik. İkinci hissəmiz sürətli məlumat idxalı. Əlbəttə, hər hansı bir cədvəlin yaranması üçün əvvəlcə məlumatları daxil etməliyik. Bəs sıfırdan tam yeni bir layihə yaratmaq nə qədər vaxt alır? İnanmayacaqsınız, amma cəmi 30 saniyə. Bəli, düz eşitdiniz, cəmi 30 saniyə. Gündəlik dərs saatlarını təyin etmək, fasilələrin müddətini seçmək, vur-tut yarım dəqiqə çəkir. Təyin nəfəs olmağa heç bir səbəb yoxdur. Köhnə vərdişlərdən qurtulmağın nə qədər böyük bir rahatlıq olduğunu bilmək istəyirsinizsə, fərqə baxın. Bir tərəfdə yüzlərlə müəllimin adını, dərsləri və sinifləri barmaqlarınız ağrıyana qədər bir-bir yazmaq dərdi var. Digər tərəfdə isə EduPlanın bir kliklə işləyən Excel idxalı. Hazır Excel şablonunuzu seçirsiniz və vəssalam. Yüzlərlə məlumat saniyələr içində proqrama yüklənir, saatlarla davam edən o darıxdırıcı məlumat girişi prosesi rəsmən bitdi. Üçüncü hissə avtomatlaşdırma və redaktə. İndi isə işin ən sehirli tərəfinə keçirik. Siz o həll et düyməsinə bastığınız anda pərdə arxasında əsl hekayə başlayır. Birinci, sistem daxil etdiyiniz bütün məlumatları dəqiqliklə yoxlayır. Sonra böyük dərslik yüklərini kiçik idarə edilə bilən hissələrə, yəni atomlara bölür. Və ən sonda ən ideal cədvəli tapana qədər real vaxt rejimində minlərlə kombinasiyanı yoxlayan optimallaşdırma mərhələsi işə düşür. Düşünə bilərsiniz ki, bəs bu necə olur? Baxın, EduPlan sadəcə təsadüfi rəqəmlər atan sadə bir maşın deyil, onun içində backtracking, min conflicts və annealing kimi həqiqətən mürəkkəb və dərin alqoritmlər yatır. Amma xoş xəbər odur ki, siz bunlara ümumiyyətlə baş yormursunuz. Siz sadəcə sürətli, balanslı və ya dərin rejimi seçirsiniz. O insanın başını çatladan ağır riyazi hesablamaları isə sistem sizin yerinizə saniyələr içində həll edir. Təbii ki, bəzən o xırda insan toxunuşuna mütləq ehtiyacımız olur. EduPlan o boyda ağır işi görsə də, sükan yenə də sizin əlinizdədir. Məsələn, bir dərsin yerini dəyişmək istəyirsiniz. Sadəcə siçanla tutub sürüşdürün. Bir saatı kilidləmək lazımdır. Sağ klik, kifayətdir. Səhv etdiniz. Dərhal Ctrl-Z-nə geri qaydın. Həmçinin sağ tərəfdəki statistika paneli sizə real vaxtda hər bir kişi dəyişikliyin cədvələ necə təsir etdiyini anında göstərir. Yəni, tam nəzarət sizdədir. Dördüncü hissə. Çap və ixrac. Budur, mükəmməl cədvəlimiz artıq hazırdır. Yaxşı, bəs biz onu necə təqdim edəcəyik? EduPlanın daxili PDF dizayner aləti işinizi o qədər asanlaşdırır ki, sadəcə bir kliklə tamamilə çapa hazır, səliqəli və çox peşəkar görünən bir məktəb cədvəli əldə edirsiniz. Yəni, əlavə dizayn proqramlarında saatlarla vaxt itirməyə artıq lüzum yoxdur. Özdə bu dizayner sadəcə quru standart şablonlar təklif etmir. Siz mətnlərin bucağını dəyişə, xüsusi rənglər seçə və elementləri zövqünüzə görə fərdiləşdirə bilərsiniz. Hətta məktəbinizin rəsmi loqosunu da əlavə edərək, sırf sizin təhsil ocağınıza məxsus, tam korporativ görkəmli bir cədvəl yarada bilərsiniz. Əla deyilmi? Bilirsiniz ki, hər kəsə o boyda böyük, ümumi cədvəl lazım olmur.
Eduplanın Excel ixrac funksiyasının əsas gücü də elə buradadır. Proqram təkcə ümumi cədvəli çıxarmır, eyni zamanda məlumatları avtomatik filtrləyir və hər bir müəllim, həmçinin hər bir sinif üçün xüsusi fərdi cədvəl vərəqləri yaradır. Yəni heç kim məlumat yığını içində azıb qalmır, sadəcə və sadəcə öz dərs qrafikini görür. 5-ci hissə. Niyə Eduplanı seçməlisiniz? Artıq sona yaxınlaşırıq, gəlin böyük rəsmə birlikdə baxaq. İş axınınızı niyə Eduplana etibar etməlisiniz? Çünki bu, sıradan bir proqram deyil. Rəhbərliyinizin iş üsulu üçün böyük bir sıçrayışdır. Fikir verin, 4 fərqli dil dəstəyi var. Daim ən son versiyada qalmağınız üçün serverdən avtomatik yenilənmələr alır, mürəkkəb vəziyyətlərdən çıxmaq üçün 3 fərqli alqoritmlə işləyir. Və ən əsası, məlumatlarınızı həm kompüterinizdə, həm də buludda güvənlə sinxronizasiya edir. Və o 4 rəqəminin üstündə biraz da durmaq istəyirəm. Proqram qlobal səviyyədə tam əlçatandır və 4 dildə doğma interfeys təqdim edir. Azərbaycan, İngilis, Rus və Türk dillərində. Əgər siz də bütün bu funksiyaları öz təcrübənizdə sınaqdan keçirmək istəyirsinizsə, artıq hərəkətə keçməyin vaxtıdır. Eduplanı elə bugün examin.space saytına daxil olaraq tamamilə pulsuz şəkildə yükləyə bilərsiniz. Onu da qeyd edim ki, bu keyfiyyətli məhsul Çinarsoft tərəfindən böyük zəhmətlə ərsəyə gətirilib. Sonda sizə sadəcə bir sualım var. Hər yeni tədris ilindəki o yorucu həftələri, masa arxasında keçən yuxusuz axşamları yenidən yaşamaq istəyirsiniz? Yoxsa o axşamlarınızı geri qaytarıb bütün ağır hesablamaları mükəmməl bir alqoritmə etibar etməyə hazırsınız? Məncə, qərarınızı artıq vermisiniz. Enerjinizi quru rəqəmlərə yox, təhsilin keyfiyyətinə sərf edin. Ümid edirəm ki, bu izahlı təqdimatımız sizə cədvəl qurma prosesinin əslində necə stressiz və effektiv ola biləcəyini göstərdi. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti təqdimatlarda görüşənədək.